Hayırlı sabahlar arkadaşlar. Azerbaycan Silahlı Kuvvetleri'nin SİHA eğitimlerini tamamlamış personelinin sertifikalarını takdim etmek üzere SİHA eğitim merkezimize geçiyoruz. Herkese hayırlı cumalar. Bayraktar pilotsuz uçuş aparatlarının qurucusu Selçuk Bayraktar bugün Türkiye'de təlim keçen Azerbaycan əskərləriyle görüşüb. Görüşdən öncə sosial media hesabında paylaşım edən Türkiyəli mühəndis bildirib ki, Azərbaycan Silahlı Qüvvələrinin əskərlərinə sertifikat təqdim etməyə gedir. Qeyd edək ki, Selçuk Bayraktarın başçılıq etdiyi mühəndis heyətinin hazırladığı pilotsuz uçuş aparatları 2-ci Qarabağ savaşında Azərbaycan ordusunun həlledici silahlarından biri olub. Düşmənin çoxlu sayda texnikası və canlı qüvvəsi məhz bu aparatların köməkliyi ilə zərərsizləşdirib. Qarabağ savaşına qədərsə bu PUA'lar Suriya və Liviyada Türk ordusunun həyata keçirdiyi antiterror əməliyyatları zamanı terrorçu qruplara ağır zərbələr indirib.